Kanala abone olmağı və bildirişlər açmağı unutma. Ona əsas elə view view eləyir. View view eləyir. Ha, to view view eləyir. View view. Asasən sapa polis. View view. Nəysə alamadım. Getdi hörüm səhlərin altına yatmağa. Ay, gəl bir dəfə adam kimi yataq, sonra durub gedərik. Nə, bunu necə şey eləyirik? Böyle bağlayaq da yolu. Nəyə, brad? Evi? Ha. Ay, sayko bağlayacaq, sən təmir tikinti işlərini saykoya saxla. O, bir dəqiqə. Evin şeylərini o, gözlə, mən krafta baxım, krafta. Ox, babaşsa ox düzəldə bilərik, ox, ox atan. Yes, brad, yes. Amma yox, yes, bizə yes. İynə lazım, ne, iğne yoxdur. Ox atan düzəltsək belə iğne lazımdır sənə. Mənim gözlə ox atan görə mardan düzəldilər. Şəhə, dava, yatın, sabah düzəldərsiniz. Ay, o divarı kim qoy bura, rəddilə. Hala, gəlin yataq, gəlin. Okay. Sleep. Sleep, Ratva, sleep. Davay, kimi deyil üçüncü? Söz zor, mən buraları... The explosion at OAK 3. OAK 3, bilet. Bir dəqiqə, siz şey eləyin mənə, biraz bunlardan qırın, sonra gedərsiniz. Yəni burada şeyin ikinci səviyyəsini necə qaldırırlar? Onu səhv eləmirəmsin, bir dəfə qırılmalıdır şey, tool. Sonra repair basırsan, repair basanda zad gəlir. Repair eləmə olur. Hə. Amma mən burada ikincini düzəltdim. Okey. Aa, aa, çoxlu yemək görürəm. Yarpaqda çoxlu yemək görürəm. Ya ayaqqabı, ya yemək. Əslində ayaqqabı da düzəldə bilərəm, çünki qırmızı şeylərini yığmışam hamısını. Gəl bura! Kütləvi qırğın elədim burada, bunlar yazıqların əlinə. Çox şirindilər ya bunlar. Bazada qalan babaşdır. Harada? Bazada qalan mənlə. Hə, mən getdim, mən kəşf eləyirəm, mən kəşfiyyatçıyam. Mən də gedim, nə bilim, nəsə tapım. Baba, sən evi qoymayacam, get kəşf elər. Göbələk, amma göbələklər yemək olur. Və yaxdan demədən... Haa. Bəs, haa, heç nə, ölmürük ki. Yox. Nə, və yaxdan ekranda suyu göstərirdi yerinə, indi niyə göstərməyir? Ekranda su göstərirdi, nə danışsın sən? Suyun yerini göstərdi, haa, metrlə. Oh, qara böcək. O, şey idi, adı nə idi? Oyuna təzə başlamışdın, deyə idi o. Bak. Nəsə, burada görüntüsünə düşürəm millət, görüntüsündə görə yenə tapaq. Orada şey var, clay var. Lapatqan varsa get clay-ə qopart. Clay dediyimiz şeydir, amma gil. Hə. Qəşək söhbətdir, prosto lapatqanı düzəltmək üçün alətim yoxdur mənim, o qapaq istəyir orada. Qapağa oxşar bir şey istəyir. Aa, məndə var da. Amma ver də, ver düzəldək. Prosto clay bir şey yaramır, ya. Niyə ki, amma o varsa deməli, nəyəsə yarayacaq, ağzından kəşf eləyək. Eləyirəm, sən eləmək olur. Kərpic zat düzətmək olur, divarları kərpicdən eləmək olur. Zordur da hörümçəklərə qarşı qoruma. Hörümçəklərə qarşı 15 metrli bina tikmişəm burada, nəyəsə sən? Brat, hörümçəyə qarşı, brat, binanın bir küncündən çıxacaq yuxarı. Üstünü də bağlayacam da. Dağıtmayacaq indi göyə. Mən hörümçəyə olsaydım, dağıdardım. Sən ibnə hörümçək olasın da, olsan. Mən nə varlıq olsam ibnə olacam, narahat olma. Yaxşı ki, sən hörümçək deyilsən. Hata da. Amma ibnə, amma ibnədir. Öpürəm. Amma ibnə. Alam, deyən hemen... Oy bülə, yeki qırmızı böcək var, o nə deyirlər, ala buna, ucu baba deyirik biz. Ucu baba nə də var, şey, parabüzən. Hə, parabüzən, yemir ki o adamı. Yox, ədiyər vurmasan heç niləmir. Gedib yanına dayana bilərsən, iyiliyib eləyəcəksən. Dayandım. Ay Allah, nə şirindir. Vursan nəsə çıxacaq içindən. Öldürəməyəsən, sənə tez öldürəcək. Ay, iyiliyir məni, sən öl iyiliyir. Dişləməyəsən ki, amıq, mən sana yeməyə nəsə versəm, yeyərsən sən, gözlə. Ay, məncə yiyəcək, Allah ye. Özlü ver, özlü ver, gör, neyəcək. Yox, özümə vermək istəyəm. Take me. Ala, yox, ala... Use me as you want, sir. Ala... Amıq, yox, bir dənə
şey I'm my hands and do me whatever you want. Allah anahtar adamlarsız Allah. Allah yox mən səhv eləmirəmsə oyunda elə bir funksiya var. Böcəklərlə dostlaşa bilirsən bəzilərlə. Hə, dostlaş. Burada dostları qalıb bizlə dostlaşmır, gedir böcəklərlə dostlaşır. Amıq tarakan şey. Biz işte biz nağddı da, 100% dostdu da. Ay danqrat deyirəm ki, dostlaşırsan gedirsən hörümçəklərə qarşı ordu ilə. Hörüm. Hə, get. A, İlbiz. İlbizin qabı. Hə, ona heç nə demək olmur maalesef. İçinə girib ev qurmaq falan yox. Mən vurub qırıram, bilmirəm. Qırılmayacaq. Əgər üstünə basanda tul olmursa... Hə, heç nə olmur. Maalesef. Bu nədir? Dry gas. Dry gas, grass. Biz bir şey deyim, biz olmaz ki bu qədər hörümçəklərlə döyüşməkdənsə, evə doğru girək evin içinə. Ay bilə, yekə hörümçəyin məkanına gev çıxmışam. Uy bilə, iki dənədirlər! Uy bilə, gördüm, Allah ki görürüm, arxan da düşürürüm. Mən çox maraqlı, babaş nə görür? Allah, babaş bilsəm nə görür? İki dənə ət parçası prosta, havada ağır ət. İki dənə yumurta, bir başını bir götür. Allah, acam, susuzam, gözdə. Balaca, ha, iş sağ ol. Amma gözləyə fikir deyirdim. Biz olmaz ki bu qədər bunlarla döyüşməkdənsə bu ləbləblərlə. Örümcüklərlə. Gedəyin evə, telefonla zəng eləyək hörümçək təmizləmə şirkətinə. Gəlib qalar fısıltısına. Arada biz də qulaq. Gəl yoxla, gəl yoxla. Amma biz girəyində evə çıxmayaq. Aha, para bizdən tapdım. Xeyr, mən də onu deyirəm. Hörümçəklə yan-yana gəzirlər. Qabağımda niyə birdən biraz spawn oldun? Qorxdum ha. Amma burada susuzlayanda adamın canı gedir. Mən deyirəm canım niyə görə gedir? Gedmir. Bir də mən pilekən düzəltmək istəyirəm. Allah burada bəzən escape düyməsi işləmir. Mən onu sadəcə. Tak su pis olmazdı mənə bir dəqiqə, amma yoxdur. Ah. Hardansa hörümçək gəldi. Gəl mənə kömək eləyin. Öl elə. Tez. Və öl elə. Hardansa hörümçək gəldi. Gəl kömək eləyin. Olar. Yemək pişirəm. Yaxşı la. Xeyr ola. Bayaqdan deyirsən get dostlaş. Get dostlaş indi. Tarakanlar sana kömək eləyəcək. Get. Yaxşı da. Adam ol. Zirehim yoxdur, bir şeyim yox. Tardasın özündə. Ha, o adam olub, sənə yoxşayır. Obelix'in Asterix'in filmi var ya. Orda hardasan olan... gəlirəm sən yanına. Ya, bir dənə seriyası var idi, gedək sumkan götürək sən canım. Qaz fındıq. Ha. Bir dənə seriyası var idi. Bunlar ajan kimi gedib girmişdilər şeylərin arasına. Adı nə idi? Spartalıların arasına da. Bu da deyir ki, mən sənə nə vaxt desəm ki, Obelix ol. Hə, yanımda da söhbət. Babaş da sənə deyir ki, adam ol. Neyse, qıtardı. Murat, gəl sən zəng edək. Maraqlı söhbət edək. Gəl sən zəng edək, sumkanı götürək. Gəl sumkanı gedək götürək. Gəl, 124 metri mənə tək bıraxma. Mən kim yandırdı vurdu? Hə, yəqin şey düşdü göydən. Mən qəstlə vurmadım. Aa, workbench-də düzəltmək lazımdır bunları. Workbench niyə düzəltməmişik? Düzəldirəm indi. Bir dənə work... düzəltdim. Ha, düzəltdin, hanı? Düzəlt. Çünki mən özümə şey düzəltmək, ayaqqabı düzəltmək istəyirdim. Özdə yer axtarıram workbench üçün. Bir dəqiqə burada qoyam, bura heç nə qoyamıram. Bəşə, bax, hara qaçdı, ha? Haa, oğraş! Sumkanı götürməyə getmişəm, qatıram, ha? Görmə aşağı. Mən ayaqqabı istəyirəm, düş aşağı. Yox, dərimizə, yox. Əvvət peçi qoymağa düz yer yoxdur. Tap, sən taparsan. Şey deyim, parabüzən düşüb hörümçək toruna, kömək edeyim görəm ona. Kömək elə dostun olacaq. Zırt dostum olacaq. Bayaqdan da sevdə verə dostun olacaq dostum. Burad, mən bilmirəm, mən heyvanlardan dostluq gözləyirəm, həşəratlardan. Qorxmaqda gelib oyunu qutaranda görəcək ki, elə bir şey olmurmuş da. Aa, yox, mən bilmirəm, niyə elə amma yadımda qalıb elə. Ay, bilə, suya düşdüm. Allah, b**** edərsə gözlə. Mən nəsə çəhrayı-çəhrayı şeylər var, onlardan yığıram. Çəhrayı nədə, Allah? Ay, tuha, bilmirəm, götürürəm mənəsini.
100 XP falan nasıl bir şey verir? Aa şey. Science ne bileyim ne ilerlerse. Aa yaşa ha. Uca çimçisi de götürdüm. Zorsan götür. Ne dal oldu? Sonra lazım olacak yakin ki. Biz hep sen ne lazımdı? Şey, workbench'imiz var şey. Əlasan, əlasan, bizə prosto su yığışdıran bir şey lazımdır. Aysa. Bizə su lazım, yes, su, yes, su. Haradan tapaq suyu? Water container var da. O, yox, yoxlamışam, heç nə yığmır o. Sap catcher-dı bu. Allah, qarışqa başı lazımdır hamısı üçün. Qarışqa öldürmək olar. O dost olan qarışqaları var, rahat öldürürsünüz. Allah yox, öldürmək. Ondan yox, imini yekəni lazım. Sən onlardan qırdın gətdin bax. Babaş. Nə? Yerdə tapdım, yerdə tapdım. Amma mən yəqin mən qırmışam. Mən onu axtarırdım hardasa. Harda qırdın ki amma? Hardasa qırmışam vaxtı ilə, bilmirəm. Dəyəni mən yeriyən ayaqqabı axtarırdım, ana ayaqqabı istəyirəm. Kapitan oradadır. Başa bax. Gəl bura, gəl bura, gəl bura. Aparım evə. Əminəm ki evdə istifadə olunur. Bir dənə də lazımdır. Bir dənə də lazımdır. Allah haransa tapdım. Javelinier. Nə? Status. Bu nədir? Amıq saykosu. Nə düzəldirsən orada? Ha, silahlarım daha güclüdür. Daha ölümcüldür deyir. Burad, niyə onu yana elədin ki? Birləşdirmədin. Nəyə? Böyük yer lazım olacaq bizə birazdan. Həm də zordur da belə nə istəsə. Birinci balaca özümüzə balaca daxma düzəldərdik. Sonra yavaş yavaş böyüklər deyə həyat falan. Hə. Yox, Psycho gələcəyi yönümlü baxıb yaxşı eləyib düzdür məncə. Mənim prosto şey maraqlıdır. O nə görmüsən ola hal olduysa. Ha, düzəlmir valla qırışa. Ay belə. Mən ayaqqabı ta Diana ya oyun update oldu. Ha yox olmur. Mən dedim ki oldu. Ala yox olmuyor, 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 olmuyor. Olmuyor. Loxam mən, loxam mən. Məndə vermişdin ha bunu. Ah, tapdım. Ayaqqabı. Uşaqlar mən öləcəm mi? Niyə? Dika, ha, mənim heç nəyim yox bu şeydə. Ayaqqabı, craft. Fir. Ipatch, craft. Ayaqqabı. Buna baxın. Ayaqqablarıma baxın. Haradasan? Ayaqqablarıma baxın. Sorsan. Aa, o çubuqları qaldır şeyə vur. Krişəyə. Zorsan. Şo, yoxdur. Çubuqları axtarıram məndə hər yerdə. Haradasa qırmışam onu çubuqlardan. Qaz maskası. Qaz maskası düzəlməyimi yoxdur heç nə. Aa, biz qarışqa qırmalıyıq. Gedə qarışqa qıraq. Xeyli şeylər verir qarışqalar. Bir dəqiqə, mən baxmaq istəyirəm, görəm, mən baltamın səviyyəsi qalxdı. Bəzi şeylər var, ikinci səviyyə balta ilə qırılırdı. Hə də onu deyirəm, onu necə qaldırırlar, mən o maraqlıdır. Repair eləyəndə qalxmalı idi mən. Repair eləmək olurmu, elə bir şey varmı? Yoxdur məncə burada. Hə. Yoxdur. Şey, balta var da elədim indi. Hə. Hə. Onda heç bir şey. Şey, repair silahı, şey, tulu. Oh! Ölümcül qarışqa düşdü dalınca. Ölümcül? Hayır, elə biləm ölümsüz. Şey, vəhşicəsinə. Özü çox böyüdülər. Böyüdü. Of, la bu da dablar. Ha, eşitiz nə səsi? Repair. Nə deyir? Aa, kvarts lazımdır. Gedək görək kvarçanı.
Uşaqlar, bu qarışqalar çox böyüdür. Mən gəlirəm sənin yanına boş ver. Amma sən dəqiq qarışqa ilə üzləşmisən. Hə, bir dəqiqə kim gəlir? A, burada ox olsaydı konkret vurmaq olardı bunları. Bura qalxanmırlar ki. Yox. Brat, yox, bu ikinci səhvəyə söhbət eləmir. Brat, nə edir, döyüşürük ya, yox. Hala, yox, qaçırıq. Hala, mən üçüncü şəxsə çevirdim, necə çıxım bundan? Aa, maraqlıdır, C deyil, V deyil, B-yə basanda olmadı. Hala, hala! Böyük şey gəldi, fuck! Qaç! Gəlmişdim sənə köməyə səhvədə. Hə, U düyməsidir, U düyməsi. U? Hı. Asan özür. Düzdür. Aa, bunlardan kaçmak istəyəndə gəl hörümçəklərin yanına getdim. Gözdə ala, kimsə var ki döyüşməli, gəlim döyüşüm. Mən laxam. Burası canım bir qıldı, bilmirəm niyə. Xilas oldum. Aa, az ola. Oh! Zibil, zibil, zibil. Öldüm, öldüm, öldüm. Mən 2 dənə hörümçək qarışqa hissəsi götürdüm. Dəhşət böyük bir dənə hörümçək düşdü dalınca. Aa, əlas, əlas beylər, əlas. Amma sənin arxanca hörümçək düşübsə, sən yaxınsan mənə. Aa, burada şeylər var. Ah! Orji gəlirlər, orji gəlirlər burada. Qəşək, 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 qəşək. Baxmaq istəmirəm, yaşım çatmır. Ayıbdır mənə. Yaxçı qız baxmaz orjiyə. Nə, hardasın, Sayko, hardasın, öldün? Ay, ölməmişəm. Uff! Onu dedim və öldün ha. Ölürəm, gəldim ha, qarışqa. Gəl bura, bura gəl, mənim yanıma gəl. Ha. İnventorim doludur, götürəmirəm. Zövqdən ölürəm. Gəl, yemək var burada, gəl, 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 gəl. Bir bunu götür. Ha. Bir də gəl bura deyə bu getmi götür. Allah, mən də deyirəm çox faydalı bir şey gətirib, şey eləyəcək. Zato yeməkdir, daha mı? Hara getsən belə soruşmaq ayıb olmaz. Aa, mən burada şey axtardım, babaşın oxuc... Vay bura! Yox, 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 yox. Gəlir elə də, yox, gəlmir. Dərəyə düş, ala o nə idi, risk üçün, risk qalxdı bilet. Burada dırmıq var yekə, dırmıqın üstünə çıxıram. Çıxma, arxasında şey var, hörümçək var. Nəyin? Dırmıqın. Nətər yan arxasında hörümçək, ay bilə. Axırı, ucunda da, başında. Həqqi, yox da axı. Hə. Get görərsən. Mən şeyləri bilmirəm, necə tapacaq. O səs babaşın yanından çıxdı deyəsən. Yanından çıxıb, hə? Burad, hörümçək zad yoxdur axı. Get, get, axıra qədər. Ya da yox, lazımdır. Yoxlama, baxdım, yoxlamaq istəmirəm. Aa, çoxlu ağac qırdım, gən köməkdir. Okey. Brad, bu dry grass-dan nə çıxır axı? Bir şey çıxmır axı normalli. Kim idi o? Mən, amma söz götürürəm mənə şeyləri. Mən qarışqa öldürəcəm, amma bilmirəm sizi. Gözdə də bir yerdə gedək. Yazıq göt oldu yiyin. Götürdün mü adısını? Oy, Polin! O səsi sevirəm. Oy, ilə bir dənə odar qoydu, canım namısı getdi. Öldülər mi? Qarışqa. Bilmem, ikisini öldürdüm. Bir də gəl, bir də gəl, bir də gəl, pis gəl, pis gəl. Gəlsin də xiyar, haradasan? Gəl.
Ne kaçır sana ya? İkisi de gelir brat. Çok uzağa gitmeyin, yatmalıyım, şu akşam olur. Ona bak, bunda pis yok bandı lan üstüme. Oy be, oy be, yakışık, başla, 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 ben gittim, ben gittim, ama. Bir tane karşı kadın özür istememiz kalmıştı da bilet. Bir tane hadi. Gel ya, hala kaçırsan. Lan o boyda karşıkı öldürdüm, koy eşyalarını yığın, boşaldım. 8 tane karşıka parçası var mende. Onlar beni boşaltacak, tezgah. Valla yemek yiyirəm ben, yerim kırıl buradan. Aa, canım Allah haqqı böyle orta baba da gidiyor. Rüskün necə arxaya gidip oradan tullandı söz ki, ben bullet. Hiss elədim də səni belə bir anlıq. Yox diye, mən yenə susuzluqdan ölürəm daha. Mən də su yoxdur. Su problemdir bu oyunda. Her bir oyunda nəsə problem olmalıdır həmişə, hansısa bir resursla. Yo, her oyunda su problem olur, eğer sirrini tapmasan. Rafta elədiyimiz ha. Ama bir şey deyim, mutation var ya burada oyunda. Hə, heç nə, oyun oynadıqca güclər atsan. Passiv effektlər atsan, passiv effektlər. Məndə bir dənəsə Kur'an'ı qutarıbdır, ama yenə də bir problem. Məndə də kisi hazırdır. Bayağı açdım kisində. Ne verdi o mutation? Allah heç nə, biri spirin gücünü artırır. Yazılıb səndə nəsə gücü artırır? Ha, yazır ki spirin gücünü artırır. Məndə niyə yazılmıyor? Digər də başqa nəsə poxa yarayır. Fikir vermədim nəyə. Məndə niyə yazılmıyor? Bu nə deyil ədiyin? Bu? Bu magic, indi bura bax. It's magic, Harry. Ay, mən də deyirəm nədir. Lazımsız bir şey hələ ki. Əslində yox, çox lazımdadır. Bu dəqiqə məncə inanmıram, elə lazımlı ola. Ola, ay. Nə, milçək, başında milçək var, anır bir dənə. Ha, Septim döyüşçü, bilet. Anı milçək. Ala, ant parçası da araşdırmışsınız, ya, dayı neyin rayonu? Amma, nəsə görmürsünüz, səs eşitmirsiniz, deyə. I need to drink some water, bilet. Bilet. Ay, gedin. Nəsə şey düzeltməliyik, deyəsən biz, adı neydi? Stekan ya da qab kimi bir şey, sonra getirip o stekanla qabdan harası tökməliyik suyu, təmizləməliyik. Brat, o şeylerin adətən... Bir sən necə olur o, gözdə? Şey, gözdə bildim nə varmaq lazımdır. Gözdə, bizim məkan nə babad. Bizə bir sənə lazımdır. Storage basket lazımdır. Hər şeyimiz var olsun. Gözdə. Bu lazımdır. Bir də bu clover lazımdır. Prosto elə yerə qoy ki, mən o divarı bağlaya bilim sonra. Ora qoyma, ora qoyma. Biraz bu tərəfə qoy. Əyri yerlərə qoy. Eyde yerlere onu stajına koymak olmur. Oraya geri koymasaydın o tarafına yok. Ala niye gözdeyi... Bu adi... Bu divarı bağlı. Ala bu adi qabıymış, içine bəhməz. Qarşıqa geldi. İçine koymak olur. Qarşıqa geldi. Pişirəcəyik. Kömək eləyin. Qalx Max, qalx. Hər şey yaxşı olacaq. Mən geri döndüm. Haradan gelirler? Kapıdan? Kapımız mı var amıq? Aslında kapı var. Burası her taraf örtülü değil. Water container. Ama yok, bu drop. Sap catcher. Materials. Tools. Tools'da yoktu öyle bir şey. Ama tools'da da yoktu. Sürətli şəkildə investigate edilməliyik.
Oyunda təzə şeylər tapmalıyıq ki, o su problemini həll edəyə. Ay ya yoruldum ya ben susuzluktan önce. Ne bileyim ala, su yaman problemi bu oyunda. O, o var, bayağıdan sən yürürsən o şeyler orada. Ne var ne yok da. Akşam alanda çok babat görünür ev. Ha. Al öyle bil klubdu ne deyik, klubu oxşuyur. Deyirəm Harry Potter'daki məktəbə oxşuyur. Dın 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 dın. Dın dın dın. Dın dın dın. Dın dın dın. Bu da yerdən balcadı yığıram. Bir dənə də qarşı kostümə düşüb, arxamıza düşüb. Hə bu ev qarışqalandı, yə buraları dərmanlamaq lazımdır. Qarışqalarım yox, bilet, mən nə bilim ey. Mən oyunu haradasa görmüşdüm ki, qarışqa ilə dostdular adam. Ol, damıq, get oyun. Mən gözləyirəm ki, qarışqanın belini minmək olsun, sürmək olsun onu. Get, at zat dalı. Ha, niyə də yox? Get, ol, bilet, biz də görək ki, hə, oldu. Qorxulu səslər kimdən gəlir? Allah, mən də işləm. Elə səndə gəlir də, xiyar. Sənsən çünki mikrofonsuz, naşniksiz qalan. Nə fıs fıs edən görmüsən sən? Bir, ikinci səki mənim ekranımdan gəl. Səsləm. Bir dəqiqə, saat nəsədir? 19 nə olur? 20 dəydi, yatma, yoxsa 19-da, devlaxan. Oyunun vaxtına görə yoxsa? Hə, oyunun vaxtı da 20-dən saat 6-ya qədər yatmaq olur. Ona deməkdir, oyun mənə qrafika qoyur ki, mən nə vaxt yatıb, nə vaxt duracam. Elə şey olur. Qoymur, amıq, deyir ki, yata bilərsən. Mən su içdim, yes. Mən gündüzlər yatmaq istəyirəm, bilər. Allah, milçəyinəm,